Ermənistan məktəblərində olan dərsliklərdə Qondarma Dağlı Qarabağ Respublikasının xəritələri dərc edilərkən orada bütün işğal edilmiş torpaqlar bu qondarma quruma aid edilir. Ermənistan xarici dillərdə nəşr etdiyi kitablarda, bukletlərdə qondarma qurumu təqdim edərkən bütün işğal edilmiş torpaqlar əhatə edilir. Onlar qanunsuz yollarla beynəlxalq sərgilərdə iştirak edərkən də eyni hərəkətləri edirlər. Yaxşı, bəs nətər olacaq? Bəs siz deyirsiniz ki, sülh yoludur bu, həll olunacaq. İndi nə oldu bu xəritələr? İndi bu xəritələr cəhənnəmə getdi. Bu xəritələr artıq yoxdur.